Zirə komandası bugün Avropa Ligasında növbəti maçına çıxacaq. Kollektiv 1-ci təsdifat mərhələsinin cavab oyunu çərçivəsində Bakıda Moldovanın Şerif klubu ilə qarşılaşacaq. Saat 20-də başlayacaq görüşü Qazaxstanlı baş hakim Bulat Sarıyev idarə edəcək. Qeyd edək ki, tərəflər arasında ilk maç təmsilçimizin 1-0 hesablı qələbəsi ilə yekunlaşıb. Moldovada keçirilən oyunda Qartalların yeganə qolunu yeni transfer David Volkov vurub. Xatırladaq ki, Zirə tarixində ikinci dəfə ölkəmizi Avropa Ligasında təmsil edir. 2017-2018-ci illər mövsümündə turnirin ilk mərhələsində Lüksemburgun Differdanş komandasını mübarizədən kənarlaşdıran Qartallar, ikinci mərhələdə Rumıniya təmsilçisi Astraya məğlub olmuşdular.